25-ci sualını yenə davam edək. Deməli, bir də deyirəm. AS diagonalıdır və bu diagonalın müstəvi ilə əməliyyat edildi bucağı bilmək üçün. Deməli, neyin adı? Bu yuxarıdan aşağı məsafə sabit qalmışdı, A kürəkdə 3-dür. Deməli, A kürəkdə 3 buradır, 2A kürəkdə 2 buradır, kvadratın tərəfi 2A idi. Bax, buradakı bucağı istəyir. Onda katet var, bucağın qarşısındakı kateti var. Hipotenuz var. Hansı qayda yadıma düşür? Sinuslar. Sinus alfanın bərabərdir qarşıdakı katetin nəyə nisbəti? Hipotenuza nisbəti. Onda burada nələr gedər? Kök altta 2 ədə sürətindən mənfəcə olsun. Kök altta 6 bölünsün 4 alaram. Onda kök altta 6 bölünsün 4 sinusun alfada, sinus alfa kök altta 6 bölü 4 idisə, onda alfa nəyə bərabər idi? Tərs funksiyaya kimi arksinus kök altta 6 bölünsün 4 idi. Nəysə, 26-nı da mən izah edim. Yəqin ki, ondan anlayacaqsınız. 26-nı da izah edim. Eyni məsələ tip edim. Yenə deyir ki, kvadratın tərəfindən keçən müstəvi. Deməli, mən yenə babamın müstəvini çəkirəm. Kvadratın tərəfindən keçirsə, deyirsə, kvadratın tərəfini gətirib burada yerə belə qoyuram. Tutaq ki, AB tərəfi. Onda digər tərəflər belə olmalıdır. Bu da biraz yuxarı qaldırdım. A-dır, B-dir, C-dir, D-dir. Bax, belə oldu. Onun müstəvisi ilə 30 dərəcəli bucaq əməliyyat edilir. Yəni, baxın, bu, tutaq ki, bu BC tərəfi bu aşağıdakı yerlə 30 dərəcəli bucaq əməliyyat edilir. İndi onu təsvir etmək üçün nə etməli idi? Buradan bir belə proyeksiya çəkməli idi. Bu BC-nin mail kimi düşünməli idi. Bax, bura 30 dərəcədir. Onda bu dəfə bunu yenə hündürlüyü, yəni bu BC-nin yuxarıdakı tərəfin müstəvidən olan məsafəsini A deyək ki, 30-un qarşısındakı olsun. Onda bura 60 olur, bura olur A kök altta 3. Onda bura nə qədər olur? 2A olur. Hə, indi yenə bura oldu 2A. Katı tərəflər hamısı 2A oldu, hamısı 2A oldu. Bu məsafə adı. Bu məsafə yenə bax buradan bura görürsünüz, sabit qalır. Yəni yenə mən bunu bura çəksəm, bura yenə 30 dərəcədir, yenə bura alır. Nə deyir? Deyir, kvadratın diagonalı ilə bu müstəvi arasındakı bucağı tapın. Uşaqlar, kvadratın diagonalından danışır. Deməli, kvadratın biz diagonalını çəkməliyik. Baxın, bu diagonalı çəkirəm. Baxın, buradan buranı çəkirəm. Kvadratın diagonalı tərəfin kök altta 2 misli deyil idi. Deməli, kvadratın diagonalı nə qədər olacaq onda? 2 adısa tərəf, bura olacaq 2, kök altında 2A. Və yer nə deyir? Müstəvi arasındakı bucağı tapın. Müstəvi arasındakı bucağı tapmaq üçün neyin əməli idim? Bu AS-ni yenə mail kimi düşünməli idim və altındakı proyeksiyanı çəkməli idim. Deməli, bunu çəkdim. Çünki yuxarıdan, bax, buradan rahat deyim. Bu S yuxarıda idi, bu AS mail idi. Bax, belə düşünün, belə düşünmək daha da rahatdır. AS mail idi. Bu mailin altındakı bura proyeksiya idi. Deməli, bura A-dır, bura 2, kök altında 2A-dır. Bax, bu bucağı istəyir. Yəni, mailin müstəvi ilə hansı dərəcə altında kəsişdiyini istəyir. Belə doğru deyim. Son, yenə də nə var? Bucağın qarşısındakı katet var və hipotenuz var. Onda yenə sinuslar teoremi yada düşür. Sinus nə idi? Qarşıdakı katetin hipotenuz olan nisbəti idi. Oldu 1 bölü 2, kök altında 2. 1 bölü 2, kök altında 2 yoxdursa, kök altında 2-yə sürətlə məxrəcə vurub, alıb belə. Deməli, biz yenə aldıq sinus alfa nəyə bərabərdir? Kök altında 2 bölünsün 4-də. Bu da nəyi verirdi bizə? A, sinus, kök altında 2 bölünsün 4-də verir. Yadınıza yəni düşdü, yəni bu arklar tərs etdi, tərs düşünülür. Tək. Hə. Rombun tərəfindən keçən müstəvi qarşıdakı tərəfdən 4 cm məsafədədir. Dedim, bunu necə anlayaq? Bir müstəvimiz var. Tərəfdən keçən, rombun tərəfindən keçən müstəvi deyəndə rombun tərəfi aşağıda olacaq, yerdə olacaq. Bunu belə yuxarı qaldıracaq. Bax, belə anlayaq. Məsələn, A-dır, B-dir, C-dir, D-dir. Yazıb ki, tərəfdən 4 cm məsafədədir. Bunun qarşısındakı baba bu BC tərəfi yerdən 4 cm məsafədədir. Bax, məsələn, tutaq ki, bu C təpəsindən bu yer davam edirdi. Buradan bura 4 cm məsafədədir. Bunu belə anlayaq. Rombun diagonallarının bu müstəvi üzərində proyeksiyaları 8-dir. Uşaqlar, dedik proyeksiya nədir? Mail kimi düşünəndə, məsələn, bu AC diagonalı olsun. Mail kimi düşünəndə, mailin altındakı bu proyeksiya dediyi diagonalın proyeksiyası olurdu. Və bu yuxarıdan aşağıdan məsafə dəyişilməyib. Bura 4-dür. Baxın, bu maildir. AC-ni mail kimi düşünəm. Baba, bu altdakı proyeksiyanı, bax, buranı digər şəkil çəkməyəcəm. Buranı nə qədər verib? 8 verib. Deməli, buranı 8 verib, buranı 4 verib. Onda bu AC diagonalına D1 desə, onda Pifaqor teoremi əməliyyat edir. O mail, proyeksiya, məsafə məsələsi, perpendikulyar məsələsi. D1 kvadratı olur 4-ün kvadratı üstə, yəni 8-in kvadratı. D1 kvadrat olur 80. Bu belə.
Digər diagonalı da çəksək, yəni BD-ni də çəksək, BD-ni bu dəfə burada düşünürəm, bu da DB, yenə mail kimi düşünürəm. Maildir, B-dən aşağı məsafə dəyişməyib, 4-dür. Onda baba bu proyeksiyaydı, bu DB-nin altındakı katet proyeksiyaydı, onu bu dəfə 2 verir. Bu BD-yə də D2 desəm, onda D2-nin kvadratı bərabər olacaq, 4-ün kvadratı, üstəl 2-nin kvadratı. Onda D2 bu dəfə nəyə bərabər olacaq? Kvadratı 20-yə. İndi bayaq dedim, yenə deyirəm, romun tərəf və diagonallar arasındakı düsturu necə idi? D1 kvadrat üstə D2 kvadrat 4A kvadratıdır. Yerinə gətirib qoysaq bu 80, bu 20, 100 kök alsaq A5 eləyir. Yəni rombun tərəfini biz 5 tapdıq. Bax buranı 5 tapdıq. Burada 5-dir. İndi nə deyir? Deyir ki, rombun tərəflərinin bu müstəv üzərində proyeksiyalarını tapın. Dedim inşallah proyeksiyanı tapmaq üçün o tərəfi biz necə düşünməliyik? Mail kimi düşünməliyik. Baxın, altda çəkirəm. Bu mailin altındakı katet proyeksiyidir. Bu proyeksiyanı istəyir. Axı, bu B təpəsindən də bu yerə qədər məsafə dəyişilməyib. 4-dü axı. Buranı 5 tapmışıq. Onda Pifagordan buranı 3 tapmırıq. Bax, bir də bunun burada çəkirəm. Bax, bura. Bax, bura. Bu proyeksiyanı istəyir. Bax, buradakını istəyir. Bax, bura 4-dür, dəyişilməmişdir. Bura nə qədər olacaq? 3. Deməli, eyni şəkil DC üçün də var. Onu mən belə çəksəm. Bura yenə 4-dür, bura 5-dir, bura olacaq 3. Tapdıq 3-dür proyeksiya. Qaldı BC-nin proyeksiyası. BC də uşaqlar bu yerlə bu AD tərəfi, BC tərəfinin axı romda paraleldir. Deməli BC tərəfi müstəviyə paraleldir. Baxın o şəkli də belə çəkirəm. Bu BC tərəfidir. Bu paralel olan bir parçanın kölgəsi ilə alta özü kimi düşmür. Kölgə də axı proyeksiya uşaqlar. Deməli bu BC-nin proyeksiyası elə 5 olur. Deməli BC-nin proyeksiyası 3-dür. Bax buradan tapdıq. Digərinin proyeksiyası nədir? 5-dir. Paralel gəldiyinə görə mail deyil də axı, paraleldir belə. Paralelin aşağıdakı kölgəsi eyni qalacaqdır. Proyeksiya da kölgədir. Davam edək. 28-dədir. AB mailin alfa müstəvisi ilə 60 dərəcəli bir bucaq əməliyyatıdır. Yəni bir tutaq ki, bu alfa müstəvisidir, alfa müstəvisidir. AB də maildir. Baxın, qırmızı ilə çəkirəm. Mail nə idi? Hipotenüs kimi düşünürdü. Və bu, alfa müstəvisi ilə yerinə neçə dərəcə bucaq əmələ gətirir? Belə çəkəndə, bunu da belə çəkinəndə. 60 dərəcəli bucaq əmələ gətirir. AC düz xətti ilə, müstəvi üzərindəki AC düz xətti ilə isə 45 dərəcəli bucaq əmələ gətirir. AB maili. Yəni, bu AC düz xətti belə gedir. Baxın, uşaqlar, buradan bura, bu A ilə C arasındakı bucaq. 45 dərəcə olacaq. İndi onu düşünərik. Tələsməyin. Görək, burada nələr eləyə bilərik? CAB bucağını istəyəcək. CAB bucağını istəyəcək. Görək, nələr yaza bilərik? Bura neçə dərəcə olsun? 30 dərəcə olur, donsuz. Düzdür. Və bura 30-dur. Bura 90-dır. Bu xətti proyeksiyanı çəkək. 30-un qarşısındakı nə bir hər hansı A deyək. 60-ın qarşısındakı A kökaltı 3 olur. 90-ın qarşısındakı 2A olur. Düz yazdı. Sonra yazırdı ki, AC düz xətti ilə AB maili, AC düz xətti ilə 45 dərəcəli bucaq əmələ gətirir. AC düz xətti ilə 45 dərəcəli bucaq əmələ gətirir. Biz onu necə anlayaq? Yenə bunu... Uşaqlar, deyir, proyeksiyası isə bu müstəvi üzərindəki AC düz xətti ilə 45 dərəcəli bucaq əmələ gətirir. Uşaqlar, proyeksiya bura deyil idi. Tutaq ki, AH. Bu AH nə idi? Proyeksiya idi. Bu proyeksiya bu AC ilə 45 dərəcə bucaq əmələ gətirir. Yəni, baba, buradakı bucaq 45-dir. Anladınız? Proyeksiya aradı. AB-nin altındakı katet deyil idi. O AC ilə 45 dərəcəli bucaq əmələ gətirir. CAB bucağını deyirin, tap. Onda mən bunu bura çəksəm. Bunu bura çəksin. Onda bura adısa deyəsən anlamadınız. AB maili alfa müstəvisi ilə 60 dərəcəli bucaq əmələ gətirir. Bayaqları bir şeyə fikir vermədi. AB mailidir. Bura A olsun, bura B olsun. 60 dərəcəli bucaq əmələ gətirmək nə demək idi? Dedik, bunu çəkirik bura, bax, isə ikinci dəfə zəkidir. Bura 60 dərəcə idi, bura 30 qalır. 30-un qarşısındakı bir A olsa, 60-ın qarşısındakı A kökaltı 3 olurdu, 90-ın qarşısındakı da 2A olurdu. Sonra, deyir ki, proyeksiyası isə bu müstəvi üzərindəki AC düz xətti ilə. Deməli, proyeksiya AC düz xətti ilə. AC düz xətti ilə tutaq ki, belə gəlir.
Belə gəlir. Hasib. Bura ilə də 45 dərəcəli bu zəqəmini yətirir. Onda uşaqlar bunu mən çəksəm. Burada 90 olur. Çünki baxın bunu da bura birləşdirəcəm. Bu yenidən CB mail olacaq. O 3 perpendikularlıq teoremi var. Ona görə da 90 olur. Onda bura adısa, bura da adı. Onda başağı nə qədərdir? A3 altı 2-dir. Onda baxın bu yandakı 3 bucağdan bu mail BC-dir. Baxın bunun proyeksiyası A-dır. Bunun hündürlüyü A3 altı 3-dür. Pifagordan yenə də BC 2 alın. İndi bu şəkili burada çəkirəm. Burada çəkirəm, daha rahat anlayacaqsınız. Deməli bura A-dır, bura B-dir, bura C-dirsə. Bura 2 adı, bura 2 adı, burada aşağıda 2'dir. Oturacaqdakı bu, məsələn nə istəyir? CAB-ni istəyir. CAB-də bu oturacaqdakı bu bucağı istəyir. Bayaqları mən yuxarıdakı bucağı tapdığıma görə biraz yaxşı getməmişdi. Hə, onda bu hündürlüyü çəkirdi bura. Bura bir K olsun. Bura median olduğuna görə A4-3-6-2 olurdu. İndi bu üç bucağı da biz nəyi yazarız? Kosinusu yazarız. Çünki bitki katet var. Sinusuna yazmışdıq ona görə. Burada 2 aydı. Olur 1 böl 2 kök altı 2. Onda kök altı 2 sürətlə məxrəcə vursam olacaq nə? Kök 2 bölünsün 4. Deməli kosinus alfa kök 2 bölünsün 4 olduğuna görə bunda alfamız nə olur? A kosinus kök 2 bölünsün 4. İndi aydın oldu uşaqlar. Devam edək. Gəldi 29-a. Deyir, alfa və beta müstəvləri perpendikulardır. Çox sadə. Alfa və beta müstəvləri perpendikulardırsa, bildiyiniz düz bucağını çəkin. Bu alfa müstəvisidir, bu da beta müstəvisidir. Bax, belə düşünün. Üzərindəki, deməli, alfa müstəvisi üzərindəki bir A nöqtəsindən. Bunun üzərindəki bir A nöqtəsi var. Sonra, beta müstəvisi üzərindəki A nöqtəsi və beta müstəvisi üzərindəki bir B nöqtəsi. Burada da bir B nöqtəsi var. Nöqtəsindən müstəvilərin kəsişmə xəttinə qədər uzunluğu 5 və 12 olan perpendikulyar çəkilib. Yəni, uşaqlar, baba, bu perpendikulyar çəkilib. Kəsimə xətti axı buradır. Bura 5-dir deyil. Buradan da bura perpendikulyar çəkilib. Burada 12-dir. Onsuz da bunlar görürsünüz ki, nəyi verir bizə? Adı bildiyimiz düz bucağı, üç bucağı gəlir. 5, 12, burada nədir olacaq? 13 olacaq. Aydın oldu. Çünki bu perpendikulyar müstəvilər uşaqlar belə gedirdi. Mən onun sadəcə bir hissəsini çəkmişəm. Belə gedirdi. Baxın, buralar nəydi hamısı? 90 dərəcə idi. Hamısı 90 dərəcə idi. Bax, belə-belə hamısı 90 dərəcə. Mən onun bir hissəsini çəkdiyimə görə deyir ki, bunun üzərindəki bir A nöqtəsindən, bax, bura qədər məsafə 12-dir. Burada da B nöqtəsi vardır. Bura qədər məsafə 5-dir. Bizdən də bax, buradan buranı istəyir. Ona görə Pifagordan nə qədər olur? 5-12, Pifagordan da olacaq 13. 30-cu sualda deməli eynidir. Davam edək. 31-əm. Bir kəsgən 2 müstəvinin müstəvidən. Kəsgən 2 müstəvi dedim ki, bildiyiniz bucağı çəkin. 2 müstəvidən birinin üzərində olan nöqtə. Baxın, buradan üzərində bir A nöqtəsi var. Onların kəsmə xətti nə qədər? Kəsmə xətti dedik təpə nöqtəsidir. K deyək buna. K deyək. Buradan bura 12-dir. Bir digər müstəvidən isə 6 cm məsafədədir. Buradan bura isə 6-dir. Bunda məlum ki, bura neçə dərəcə olacaq? 30. Niyə? 30-un qarşısındakı hipotenuzun nə idi? Darısıydı. Bu qədər sadə. Bu müstəvilər arasındakı bucağın dərəcə ölçüsünü tapın. Neçə dərəcə elədi? 30 dərəcə elədi. Davam edək. İndi nə deyil? Deyil, iki yüzlü bucağın, baxın bu sual biraz fərqli sualdır. İki yüzlü bir bucaq var. İki yüzlü bucaq. Baba, bura nə deyildi? Til deyildi. İki yüzlü bucağın daxilindəki bir A nöqtəsi var. Onun bir yüzünə, onun hər bir yüzünə qədər olan məsafə, yəni baxın, bura qədər olan məsafə, bura olsun N. Bura qədər olan məsafə, bura olsun. Hər birinin üzünə qədər olan məsafə 4-dür. Deyir ki, bunlar 4-dür. Bu nöqtədən bucağın üzlərinə endirilmiş perpendikulyar arasındakı bucaq 120-dir. Bu nöqtədən bucağın, baxın, bucağın üzlərinə qədər endirilmiş perpendikulyar bu EMA ilə AN deyil uşaqlar. Baxın, bunlar arasındakı bu bucağı 120 verib. İndi sizcə bura 90, bura 90, bura 120, bura neçə dərəcə olurdu? 60 olmurdu. Cavab verə bilərsiniz. Bəli, bəli. Su da. Deməli, nə olacaq? Gəlin, mən bunu birləşdirəndə, bura təmbələn olacaq. 30-30 olacaq. 30-un qarşısındakı hipotenuzun nə idi? Yarısı. Biraz fərqli bucağı vermişdi. İndi iki perpendikulyar arasında. Yəni, bir perpendikulyar bu idi, bura 90. İkinci perpendikulyar bu idi, bura 90. Buradakı bucağı vermişdi. Düz gəlin. Sonra
Gəldik 35-ci suala. Yazıb ki, ABCD düz bucaqlısının AD tərəfindən düz bucaqlı müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirən müstəvi keçirilmişdir. Əslində deyəsən, bunu biz bayaqlara baxdıq da. Deməli, nə deyir? AD tərəfindən yenə bax belə qaldırılıb. Yenə belə qaldırılıb. Amma BC tərəfi bu müstəviyə qədər olan məsafəsi 1-dir. Yenə də bu AD-ı D-dir. Bax, AD tərəfindən müstəvi keçirilməyin mənası budur. Bura B oldu, olur. Bura da C olur. 30 dərəcəli bucaq əmələ gətirin. Yəni, bax, bu yer ilə belə çəkəndə, bu AB-nin mayı kimi düşünəndə, bu aşağıdakı bucaq 30 dərəcədir. Hə. Onda, baba, buradan yuxarıdan da aşağıdakı, bura bu BC tərəfindən bu müstəviyə qədər məsafə 1-dir. Saxı, buradan bura 1-dir, buradan bura 1-dir, buradan bura 1-dir. Fərqi yoxdur, axı. Bura 1-dir. AB maildir, bu perpendikulyardır, bu da nədir? Proyeksiyadır. 30-un qarşısındakı patenuzun nəyi olur uşaqlar? Yarısı olur. Aydın oldu? Bəli, müəllim. Məsafə sabit qalıb, BC-nin aşağıdan olan məsafəsi eynidir, B təpəsindən də aşağıya qədər olan məsafə eynidir, C təpəsindən də aşağıya qədər olan məsafə eynidir. İkinci misalda 60 dərəcədir bura. İndi bura 2 kürata üçdür. Yəni bunu belə çəkək. AB 2 kürata üçdür. Burada 60 dərəcədir. Onda bura nə qədər olur? 30 olur. 30-un qarşısındakı patenuzun yarısı olur. 60-un qarşısındakı yer kateti kök 3 misli olur. Yəni bura 3 olur. BC tərəfindən yenə yuxarıdan məsafəsini istəyir. Davam edək. Gələk baxaq 37-də. Uşaqlar, bu AB, AC, AD parçalar cüt-cüt perpendikulyar nə deməkdir? Görürsünüz ki, A-dan başlayır. Bir AB-miz var. Sonra bir AC-miz var. Gəlin bunu belə çəkək. AC çünki belə gəlir. AC-miz var. Bir də AD-miz var. Bunlar cüt-cüt perpendikulyardır. Cüt-cüt perpendikulyar, baba bura 90-dır. Baxın, bura 90-dır. Baba belə 90-dır. 360-ı burada axtarmayın. Bu fəzadadır. Burada 360 yoxdur. Fəzadadır bunlar. Elə bil ki, düz bucaqlı Descartes koordinat sistemidir bu. X, Y, Z. Və yaxud da ki, paralelepipedin çəkəndə bir küncü. Sanki elə düşünün. Kubun bir küncü. Tillər. Cüt-cüt nə idi? Perpendikulyar idi. İndi AB-ni 5 verir. Burayı da axın. AB-ni 5 verir. Sonra B-dən 13 verir. Uşaqlar, B-də buradan bura deyil. Buranın 13 verib, saxı, bura 90-dır. Onda bura Pifagordan nə qədər eləyir? 12 eləyirmi? Bax, bu 3 bucaqda. Aydın oldu mu? Sonra C-dəni də 20 verir. Baba, C-də də buradan buradır. Buranı da 20 verir. Baxı, belə də baxanda axı bura 90-dır. 2-2 bunlar perpendikulyar idi axı cüt-cüt. Onda yenidən bura mən Pifagor teoremi yazsam. Bura nə qədər olacaq? 16 olacaq. Yenə də deyirəm. Kubun aşağıdakı bir yüzünün o təpə nöqtəsinə görə bax. Yuxarıya til gedirdi. Kvadratın da aşağıda 2 dənə tili vardı. Da belə. Bayaqdakı dediyim kimi da belə. Bura baxın, bura 90-dır, bura 90-dır, bura 90-dır. Bax, bizim indi lazım aladığımız buydu. Biri budur, biri budur, biri budur. X, Y, Z koordinat sistemində sanki elə düşünün. 38-də eynidir. Gəldik 39-a. Onsuzda, hə, bitir, amma ev yoxdur, digər dərsdə izah edəm. 39. Bunu da izah edin. 40-da eynidir, baxarız. 39-da deyib, düz bucaqlı üç bucağın kateti 3 və 4-dür. Patenuzdan keçən və bu üç bucağın müstəvisi ilə 30 dərəcəli bucaq əmələ gətirən müstəvi çəkilmişdir. Uşaqlar, müstəvi hardan keçilmiş? Hipotenuzdan keçilmiş. Deməli, bu hipotenuzu mən gətirib yerə belə yerləşdirməliyəm. Və düz bucaq təpəsini belə göyə qaldırmalıyam, yuxarı qaldırmalıyam sanki. Belə. Çünki bizə nə deyir? Bizə deyir ki, hipotenuzdan keçən deyir. Hipotenuz deməli, haradadır? Hipotenuz yerdədir. Yəni, lafını biraz əyri çəkin, belə görəm. Baba, hipotenuz buradadır. Baba, düz bucaq təpəsində belə qaldırılır. Yuxarı belə qaldırılır. Bunu bir dəfə sizə dərsdə izah eləmişəm. Anladınız? Görürsünüz? Hipotenuzdan keçən və 3 bucaqla 30 dərəcəli bucaq əmələ gətirən, 3 bucaq müstəvisinə. Hə, indi 3 bucaq müstəvisinə 30 dərəcəli bucaq əmələ gətirmək nə idi? Deyirdik, bir mail çəkirik, onun proyeksiyası 6 ilə neçə dərəcə əmələ gətirir? 30 dərəcə əmələ gətirir. İndi o mail də biz necə çəkməliyik? Baxın, bunu çəkməliyik. Uşaqlar, bu həmişə düz bucaqlı 3 bucaqdan nə olur? Hündürlüyü olmur, bax bura.
Eyni. Çünki yuxarıdan aşağıya eyni yerlərlə bucaq əmələ gətirmək anlayışı var. Doğru deyəsəm. Onda bura nə olur? Yuxarıdan təpədən aşağıya qədər məsafə dəyişilməyən məsafə nə olur? Hündürlük olur. Hündürlüyü necə tapılırdı? Katetlər hasili bölünsün hipotenuzuna. Hipotenuz 5-dir, 3-4 olduğuna görə edir. 3 vurulsun 4 bölünsün 5. Yəni edir 2.4. Baxın bura 2.4-dür. Və bu yerindən 30 dərəcəli bucaq əməliyyatdırdı. Yerin əməliyyatı məcəllə onun proyeksiyasını çəkirdi və bura ilə 30 dərəcəli bucaq əməliyyatdır. Dir C-dən aşağı qədər məsafəndir. Yerə qədər məsafəndir. Baxın burada H deyin. Baxın biz bunu tapmışıq 2.4-dür. C. Burada tutaq ki K idi, burada H. Və bu bucağı da 30 dərəcə verib. 30-un qarşısındakı hipotenuzun nəyi olurdu? Yarısı olurdu. Anladınız? Bəli, müəllim. Ola bilər deyər ki, düz bucaqlı üç bucağın hipotenuza çəkilmiş hündürlüyün bu müstəvzəndə proyeksiyasını tap. Belə də deyər. Baba, bu hündürlüyü də axı, bu da bu KC, K deyər. Bunun proyeksiyası da başağı düşmürdü. Bura 60 deyə, 60-ın qarşısındakı nə olurdu? Deyənin kök üstü olurdu. Bunu da soruşaq. Deməli, 40-cı sualda eyni sualdır. Keçək 41-ə, görək 41-də nə deyir? 41-də deyir, ABC 3 bucağında A 90-dır, AC 5-dir, BC 12-dir. Bu 3 bucağın AC tərəfindən 3 bucağın müstəvisi 30 dərəcə bucağın əməliyyatının alfa müstəvi keçirilir. Deməli, yenidən AC tərəfi ilə, AC tərəfi ilə əmələ gətirilir. A-dır, A burada olsun, C burada olsun, B-də deməli yuxarıda olur. Bu da belə olur bu. Belə gəlir. Yenə belə gəlir. Bacırsa A-sı aşağıdadır, yerlə keçir. A 90-ımış. Bu da 90-dır. Onda Pifagordan nələr alınır burada? A-sı 5-dir. B-sı 13-dürsə. Onda uşaqlar bura nə qədər alınır? 6 alınır. 12 alınır. 6 nə idi? 12 alınır. Pifagor. Niyə 6 yazdım? İndi deyir ki, bu yerlə, bax bu yerlə, bax belə yerlə, bax belə yerlə. Neçə dərəcə əməliyyatdır? 30 dərəcə əməliyyatdır. Uşaqlar, burayı nə 30 dərəcə əməliyyatdır? İndi siz mənə sual verə bilərsiniz ki, baxın, bu şəkildə mən bu AB-yə hündürlüyü çəkdim. O bucağı görmək üçün. Elə deyil. O müstəvi ilə əməliyyatı hündürlüyü çəkdim. Burada niyə çəkmədim? Kim deyə? Çünki elə AB-nin özü nədir? Hündürlüyüdür. Katet daxil. Baba, buradan bura məsafə dəyişilməyəcəkdir. Hündürlüyüdür. Bu da bu hündürlüyüdür. Bu hipotenuz deyil idi ki. Katetlər axı düz bucaqlı üç bucaqda nədir? Hündürlüyü deyil. Hündürlüyüdür. Onda mən yenə bunu birləşdirsəm, 30-un qarşısındakı bu hipotenuzun nəyə olacaq? Yarısı olacaq. Bir də deyirəm, hipotenuzla əmələ gətirdiyi, baba, hipotenuzla əmələ gətirdiyi bucağı bilmək üçün hipotenuzla hündürlüyü çəkirdimsə, burada niyə çəkmədim? Burada elə AB-nin özü hündürlüyüdür. İkincisini niyə əlavə çəkmiş? Baba, bu hündürlüyün özüdür. Buradakı bucaq 30 dərəcədir. Burada 12. Bunu çəkəndə 30-un qarşısındakı hipotenuzun yarısı olurdu. Nəysə, saxlayaq buradan.